Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olmaqda şübhəli bilinən dəstə zərərsizləşdirilib. Şöbə əməkdaşları keçirilən tədbirlərlə rayon sakini Ümid Mirzəyev rayon ərazisində saxlanılıb, hal şahidlərinin iştirakı ilə onun üzərinə keçirilən şəxsi axtarış zamanı ondan 2 bükümdə çəkisi 0,439 qram olan narkotik vasitə qurudulmuş marixuan aşkar olunaraq götürülüb. O narkotik maddəni rayon sakini əvvəllər məhkum olunmuş Adil Nəsrullayevdən 20 manat aldığını deyib. Polislər məni saxladı. Üstümdə 2 büküm narkotik vasitə var idi. Onları Adildən almışdım. Polislər üzərimə baxış keçirən zaman üstümdə 2 ədəd nəşə aşkarlandı. Əməliyyat tədbirlərinin davamı olaraq narkotik vasitələrin satışı ilə məşğul olan Adil Nəsrullayev də şöbə əməkdaşları tərəfindən tutularaq istintaqa təqdim olunub. Üzərinə keçirilən baxış zamanı 1 bükümdə çəkisi 0,576 qram olan qurudulmuş marixuan aşkarlanaraq götürülüb. Ümid mənə zəng elədi, nəşə istədi, mən də onun üçün tapdım. 3 büküm nəşə götürdüm zaldan. 2 bükümün Ümidə verdim, 1 bükümün özümdə saxlamışdım. Polis əməkdaşlar, yaxınlaşdılarına, üstümə baxış keçdilər. 20 manat pul Ümidə verdiyim bükümlərin pulu idi. Bir büküm, öz bükümü, özü saxaltım bükümü çıxmışdı. Keçilmiş tədbirlərlə Adil Nəsrullayevin adını hallandırdığı mənbə də müəyyənləşib. Polis əməkdaşları tərəfindən ona satmaq üçün narkotik vasitəni verən rayon sakini Qara Zaur kimi tanınan Zaur Ömərov da tutularaq istintaqa təqdim edilib. 3-4 ildir nəşə narkotik vasitə istifadə edirəm. Bugünlərdə polis əfərlərini saxladılar. Üstümə baxsam, üstümdən bükümdə olan dəvə 2 dənə nəşə tapdılar. Sonra evə baxış zamanı evdən də tapıldı. Yəni dipçəklər var idi 5-10 dənə. Bir həftə 7-8 gün idi belə əkmişdim. Saxlanılan zaman onun üzərindən 2 ədəd kağız bükümdə çəkisi 1,33 qram, yaşadığı evdən isə ümumi çəkisi 1,4 qram olan 3 bükümdə və 240 qram olan sellofan torbada saxladığı qurudulmuş marixuana, eləcə də dipçəklərdə yetişdirdiyi 11 ədəd çətinə bitkilər aşkar edilərək götürülüb. Zaur Ömərov saxlanılan zaman onunla birlikdə narkotik maddə istifadə edən dostu Seymur Hacıyev də tutulub. Zahir də qalırdım 2 gündə, yəni nəşə çəkmişik, zahirlə çəkirik, yəni. Arada biz yanında gidip çekirəm. Qeyd olunan faktlarla bağlı Quba rayon polis şöbəsində cinayət işi açılıb. Cinayətkar dəstənin digər üzvlərinin tutulması istiqamətində tədbirlər davam etdirilir. Bakıda mağazadan 7000 manatlıq geyim əşyası oğurlandı. Nəsimi rayon polis idarəsinin 22-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Məmmədova məxsus saxlanıcı yerindən 7000 manat dəyərində geyim əşyaları oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Səfərli və Eyvazov saxlanılıblar. Ətraflarında aparılmış tədbirlərlə onların rayon ərazisində Əlizadənin velosipedini oğurlamaları da müəyyən edilib.